Salam dostlar. Axşamınız xeyir. Necəsiz? Səsi filan yoxlamaq istəyirəm ki, görüm hər şey qaydasındadırmı? Ya. Test 1 2 Səs. Salam. Mənə elə gəlir, yoxsa səs çox azdır. Okay. Səs qaydasındadır. Hə dostlar, bugün deməli biz uzun bir vaxtdan sonra yenə davam edəcəyik. Və yayınımızın 61-ci günüdür. Və əslində gecikmiş bir 61-ci gündür. Amma indi yayın açdıq. Bir müddət idi yayın falan açmaqda da həvəsim yox idi. Doğrusu bir yandan da düşünürüm ki, özüm oturub oxusam daha mı belə produktiv keçər. Çünki nəsə video filan izləmək lazım olur arada ki, onları YouTube'da izləyə bilmirəm. Problem yaranır da. Belə onlar özüm oturub izləyirəm. İndi də dedim ki, yayın açım. Danışaq. Gözləyək. Bir neçə nəfər də gəlsin. Görək. Nə edirik? Keçən dəfə qaldığımız hissədən yəqin ki, davam edərik. Hansı mövzunu müzakirə edirdik orada? Word-də filan qeyd eləmişdim. N+1 problemini həll etməyin yolları idi. Batch fetching idi. Bir neçə şey vardı. Onların üzərindən indi keçərik. Sonra da ardından davam edərik. Görək nə edirik? Niyə? Deməli, N+1 probleminin nə olduğunu bildik. Datanı retrieve eləyəndə bir də əlavə olaraq n qədər query'nin execute olmasıydı. Bu nə vaxt baş verirdi? Əgər ona bir yerdə, deməli, datamızdan bir yerdə onun nə deyirdilər ona? Option asılılıqlar da var idi. Asılılıq deyirlər. Nə deyirlər ona? Associationlar, associationlar. Deməli, N+1 problem nə vaxt baş verir? Retrieve edədiyimiz datanın associationları olduqda və o associationlar datamızdan bir yerdə fetch olduqda. Bir dənə bizim query'miz, n dənə də həmin associationların hər biri üçün neçə dənə data gətirmişiksə, hər biri üçün bir dənə query execute olunur. Ümumilikdə N+1 olur. Bunda həll yollarına baxmışdıq. Batch fetching idi. Hansı ki, batch size set edirdik və 100 dənə query data gətirirdiksə, həmin o 100 datanı batch size asılı olaraq hamısını ondan bir yerdə execute edirdik. Select olduz. Burada. Okay, birdən baxaq. When you touch a late association, minute 1, and batch fetching is configured, Hibernate look at all not yet initialized associations of the same type that are currently
currently referenced in the persistent context, yani persistent context'te olanlara. It then selects up to batch size IDs and initialize them together with an in query. If there are more than batch size pending, it will repeat the same with the next chunk, hence a few batch select rather than one per parent. Yəni hər bir parent üçün bir dənə execute etmək yerinə bir neçə dənə execute edir inlə. If there are more than batch size pending, bunu dedik. Batch size 32 olduğu halda və bizim 100 dənə orderımız varsa persistent context'də hər bir orderında 100 dənə, and each order has 100 order item. Hər bir orderında order itemi var. Belə əslində hər bir orderın bir dənə order item var. Məkdə də 100 dənə order item deməkdir. Many to one. Yox. Hər bir orderın bir neçə order item ola bilər. Hibernate will load the items in 4 batched queries. O da gedir bunun association'ı. Order item'ı deyir ki, get order item'ları getir. Hansının ki ID'si bu orderların ilk məsələn 32'sinin ID'sinə bərabərdir. Daha sonra next bir neçə beləsini execute edir. Fetch mode subselect. Bura gəldi, burada nədir? Deməli, bu batch fetching dedik ki, many to one üçün yaxşıdır. Sonu one olunlar. Many to one üçün. Çünki bu association'ın bir dənə və ya 100 dənə, daha doğrusu bu entity'nin bir dənə və ya 100 dənə association ola bilər. Yox. Order'ın məsələn bir dənə order item'ı, order description'ı ya da order item ola bilər bir neçə. Onların hər birini gətirəcək, hansı ki order description ID bərabər order ID. Order items ID bərabər order ID. Okay. One olanlarda son. Fetch mode subselect one to many, many to many. Initial query, Hibernate executes a query to retrieve the parent entities. Instead of individual queries for each parent associated collection, which would lead to n+1, Hibernate then executes the second query containing a subselect. This subselect re-executes a portion of the original query to determine the primary keys of the parent entities and use those keys to fetch all associated child collection in a single efficient query. Consider an author entity with a collection of book entities. If you load a list of author entities, and then access the books collection for each author, fetch mode subselect would execute a query to retrieve all author entities. Execute a second query like select start from books veya author ID in select ID from author veya nəsə. Okay. Gətirdiyimiz deməli bu authorların ID'sinin olan kitabları gətirəcək. To fetch all associated book entities for all retrieved authors in one go. Bu necədir? Book var, bir də author var. Bir authorun çoxlu kitabları var. Author book. Mən əgər author götürmüşəmsə, belə olan halda nə edirəm? Book'a access eləyəndə gedir subselect. Anlamadım bunu. Keçən dəfə daha yaxşı başa düşmüşdüm. Let's see. Tamam, baxaq burada.
buradadır. Salam Oktay, axşamın xeyir. Okay. Sənə Paşadan geri nəsə cavab gəldi. Fetch type. Neyinir? Author var və bir autorun çoxlu kitabları var. Best for collection per query page. Mixing many subset collection can be costly. Hə, bir deməli yazıçının çoxlu kitabları var. Bu da gedir neyinir? Deyir ki, kitabları gətir, hansının ki ID-si buna bərabərdir. Subset query, bir dənə query run edir də. Hə. Okay. Execute a query, retrieve parent entities. Yox, mən də onu soruşacaqdım. Hə, mən də elə onu gözləyirəm. Güman edirəm ki, qeyri iş günü filan çoxdur, ona görə biraz gecikir. Ümid edirəm cavab gəlir. Mən birazdan baxaram. Onlar geri uğursuz olanda da geri cavab verirlər, yoxsa yox? Okay. Reduce your n+1 problem significantly reduce the number of queries compared to fetch mode select when dealing with collections. Efficient for collection. And deməli fetch mode subselect collectionlar üçün daha sufficientdir. One to many də daha yaxşıdır ya da many to many də daha yaxşıdır. Entity graph. Bu nədir? Deməli, in JPA 2.1, entity graph is declarative way to specify which associations should be fetched eagerly for a particular query without hardcoding join fetch in JPQL or changing your entity mapping permanently. Think of it as a fetch plan that you can activate dynamically at runtime, annotate statically. Neyse, static olursa statically. It's clean, maintainable solution to avoid n+1 for many to one to many relations. Mən amma kiçik mütəxəssis üzrə vakansiya açılmışdı, onu atmışdım. Backend üçün, çünki 2 dənə açmışlar. Hə, mən ikisinə də göndərmişdim. Görüm indi hansına cavab verəcəklər. Bu kiçik mütəxəssis üçün olana da, digərinə də. Birinci o kiçik mütəxəssis üçün olanı açdılar. Daha sonra digər middle idi deyəsən. Onu açdılar. Bir daha baxaq. Ups. Hə, kiçik mütəxəssis 27-si qoymuşlar. Mən də elə 27-si müraciət etmişdim. Anyway. Buna da aynı ilə biri müraciət etmişdim. Qaldı o gibi. Buradan nə tələb edirlər? İş təcrübəsi 2 ilə gedər. Texniki sərgilələr. İngilis dili, kompüter bilikləri, dizayn prinsipləri haqqında anlayış, kodun unit və inteqrasiya testlərini tərtib etmək bacarıqları,
Bunu bilirəm, amma elə də yaxşı deyiləm. Məlumat bazaları ilə işləmək, CI/CD təcrübəsi, CI/CD də var, prosta elə də yaxşı deyil. Kodlaşdırma standartları və təcrübələrindən bilmək, RESTful API sadəcə mükəmməl biliklər. Hesabat, bankçılıq təcrübəsi, kod dizayn, multi-threading üzrə biliklər, neyse. Cevap gelir yəqin. Hə. Bu da fetch type eager. Keep your queries JPQL criteria safe even when changing what you load. But it does declaratively control which associations are fetched, usually via join to one and separate select to many. Usually via join to one and separate select to many, depending on provider. Use when you want per use case fetch plans without hard coding joins in JPQL. Join yazmadan istifadə edirsə bu entity grafda. Deməli, integrates cleanly with Spring Data. Burada da deyir customer və customer adresi gətirsin. Sənəsində 2 illik təcrübə üçün. Nə bilim. Dedim işi sağlama alım. Çünki o birində daha mən bildiklərimdən daha az şey tələb olunur deyə dedim, yəqin mütləq çağırarlar intervyuya. Ona görə ona müraciət etdim. Digərdə demək olar biliklərimlə üst-üstə düşürdü deyə onu da seçdim. Anyway, hansına dəvət eləsələr, onsuz müsahibə sonrasında şey demək olar. Ümid edirəm əsas dəvət eləyərlər. 2 həftə demişlər, amma 2 həftə hələ keçib tamamlandı mı? Bilmədim. 27-sindən 3-ünə. Onu əslində bugün 2 həftə tamam oldu da, hə. Məncə bu həftə boyunca zəng eləməlidir. 16-sına kimi falan. 3-cü gün zəng eləyə bilərlər, çünki 11-i də qeyri-iş gündür. Neyse, anyway. Let's wait. Xeyirlisi inşallah. Xeyirlisi. Görək. Burada da qeyd eləmişəm ki, digərlərinə baxaram. Bu entity grafın nə olduğunu keçən dəfə başa düşmüşük. Ki bu sadəcə join fetch'i yazmadan, nə yazmırıq JPQL-lə burada göstəririk ki, nə eləsin. Buna burada baxaq. Bu necə gedib customer'ın adresini də gətirəcək də ondan bir yerdə. Okay. Entity graph. Mesela order var, items var burada, customer var, order item var. Select all those from order, join fetch customer items. If you don't always need items, this becomes inefficient. Entity graph solves that dynamically. Name the entity graph declarative and via annotation. Dynamic entity graph, dynamic ya da named biri annotation ilə də deyirlər də.
Sonradan yazırsan bu dynamic idi. Named attribute customer items. Order with customer and items. You can build and graph, okay, instead of defining it upfront. Customer items. Məndə doktorantura təhsil də davam edir. Ona görə artıq şansım azalır deyə düşünürəm. Onda nəsə fərqli olur ki, sizdə part-time işləmək məsələsi var, ona görə. Düzdür. Doktorantura oxuyanda bütün universitetə nə qədər vaxtınız gedir ki? Həftədə neçə gün olur? Normal bakalavr kimidir, yoxsa magistratura kimi dərs saatları necə olur ki? Əslində magistr kimi olsa dərs saatları məncə problem olmamalıdır. Yoxsa orada dərs olmurdu, sadəcə nəsə hazırlayırdınız deyəsən. Nə hazırlayırlar? Entity graph attribute pass customer. Orders with customer only. Order with items. When to use entity graph scenario. İndi gələcək detail projection'a. Extra column 0 overfetch. Entity graph many to one to many də yaxşı işləyirdi. Niyə? Çünki join fetchlər var idi. Ona görə bir və ya bir neçəsini join eləmək məsələsi. Fetch mode subselect dedi ki one to many də yaxşı işləyir. Çünki bunun ID-sinin olduğu digərlərini gelib tezdən bir dənə subquery ilə gətirirdi. Subquery yazırdı, select-dən, overselect-dən gətirirdi. Batch fetching-də one to many to one və one to one da yaxşı idi. Çünki bir dənə ID-ni götürür. Autor məsələn, autorun kitablarını gətirməlidir. Ona görə autor entitisinin məsələn ilk 32-sinin və ya sonraki 32-sinin ID-lərinə gedib fetch edir. Detail projection. Bunların hamısını görürsən bilmək lazımdır. Nəysə, bir baxaq da. Detail projection, extra column, 0 overfetch. Bunlar nədir? Explain. Dərs olmur, ancaq məqalə, dissertasiya hazırlayıram. Sadəcə yalan doğru dövlət qurumlarında belə qanun var imiş. Mən də təzə bilmişəm. Doktorantura junior falan başlamaq olmurmuş. Bəs necə başlamaq lazımdır? Birbaşa middle'dan ya juniordan daha yuxarı səviyyədən. Çox qəribə bir qanundur. Nə dəxli var? Onsuz təhsil zamanı hər şey öyrədilsəydi, heç internship zadlar olmazdı. Hamı birbaşa gedib işləyərdi də.
What's DTO projection? DTO projection, data transfer object projection, means you query exactly the columns you need from the database and map them directly into simple objects, not an entity. That objects, the DTO, is managed by Hibernate. It's not in the persistent context, which means no lazy loading, no unnecessary joins or large object graphs, no n+1 issues, full control over what you fetch. Okay, essentially zero overfetching. DTO projection, data transfer object projection, means you query exactly the columns you need from the database and map them directly into simple object. Okay, burasını bilirik. That object is managed by Hibernate. It's not in the persistent context, which means no lazy loading falan, control, essentially zero overfetching. Why it matters? Well, imagine you have this typical model. Entity'miz var, order, customer'ımız var. Now you want to render a list of order in a table with an order ID, date, and customer name. If you simply do orders, load entity, entire entity with all columns, potentially hit n+1 when accessing order get customers that get name, that's wasteful. You only need 3 columns. Okay. DTO projection example, constructor expression. In JPQL, you can directly project to a DTO. Object summary, bize lazım olanlar. Repozitörde de gəlib belə bir şey yazır. Select okay, order summary, ID, name, created at from order, join, status. Bəs bu necə map eləyəcək? Hardan biləcək? Bunlar budur. ID'dir, customer name'dir, created at'dir. Customer nöqtə name olduğu üçün bunu böyük customer name'lə yazır. Created at olduğu kimi ID də olduğu kimi qalır. Order ID yazır. Only 3 columns are fetched: ID, created at, name. Hibernate never touches order item. No lazy initialization exception. Perfect for REST API response or lightweight UI data. Spring Data JPA interface-based projection. JPA interface-based projection, even simpler. Instead of DTO class, you can define an interface projection. Salam konstruktör göndərdi. Anladım, düzdür. Hə. Order'ın ID'sini, bu customer'ın name'ini və customer'ın created at'ini. Çox sağ olun. Əla, düzdür. Hə. Buradan da gəlir, onları bura map edir. Düzdür, okay. Only 3 columns are fetched: ID, created at və name. Hibernate never touches order item, no lazy initialization exception. Bunda bir dedik. Spring Data JPA interface based projection, even simpler. Burada deməli get ID, get customer name, summary view, query, select ID as ID. Customer name, created at, from order, join, customer. Okay. Hibernate will automatically map each selected column to the matching getter. Native SQL projection. If you are using complex or vendor
specific SQL, you can use native queries with projection. Interface projection, select ID, name, customer name. Belə bir şey. Digərinin fərqi nədir? Burada native SQL istifadə edir. Burada nə istifadə edir? Bu JPQL'dir, hə. Bu JPQL'dir. Sadəcə mən bu ikisi də eyni gəlir. Anlamıram bu ikisinin fərqi nədir. Hər şey eyni gəlir. Bunun fərqi nədir? Query yazır bunun üzərinə. Bunda da query və ulduz dırnaq value. Hə, burada native query true yazılıb. Okay. Hələ heç bir fərqi yoxdur. Deyək ki what is different between native query and JPQL? Comparison entity to DTO aspect. All entity columns and joins if eager. DTO projection on only selected column. Belə olan halda sadəcə 3 dənə kolum gəlir. Burada isə nə qədər kolum gəlir. Lazy loading possible can cause n+1 problem. Bunda yoxdur, çünki join istifadə edirik və lazım olanları gətiririk sadəcə. Manage by persistent context, amma bu persistent context tərəfindən yox, Hibernate tərəfindən manage olunur. Best for write operations, updates, read-only views, APIs, UI tables. Pagination save only with root entities, full save. Pagination necə save olur? Bunu bilmirəm. Performance can overfetch usually fastest possible. Çünki lazım onları gətirir. Bunu da soruşarıq indi. Okay. A nested DTO projection example. If you need a small nested structure, not full entities, you can combine projections. Tutaq ki order detailimiz var və belə items, list, order items və item info. Burada da bunun başqa propertyləri var. You can fill this via a dedicated service method combining with two DTO queries, one for order, one for items by order IDs, or a single JPQL query that joins items and maps them manually. This avoids the Cartesian explosion of multiple fetch joins. When to use DTO projections? Okay, bunlar heç. Bu pagination buradan danışır. Bayaq ki, pageable DTO queries. Deməli, works perfectly with pagination too. Normal yazdıq JPQL'imizi. Map edir DTO projection və burada da pageable. Hibernate executes count query for pagination, paged query fetching only selected DTO columns. Projection plus record. Java 16'dan bəri you can use Java records for even cleaner syntax. And same JPQL works. Okay. Mən interface ilə edirik, adi Java klassla edirik. Bir də nə ilə? Rekordla da normal edə bilərik. Bu bizim sadəcə seçimimizdən asılıdır.
rekord daha səliqəlidir. Okay. Why did your projection rock? 0 overfetch, okay. No n+1, no persistence overhead. Works with pagination, clean separation, blazing fast. Okay. Pagination da bilirik. Bu nədir? Deyir ki, what JPQL actually is? Deməli, bunu bilirik. JPA tərəfindən it queries entities and their fields, not table columns, entity names. Okay. Digərində table'ın adlarıdır. Bunda amma customer altdan xətt ID. Baxıram bura. Bunda bu customer altdan xətt ID deyir. Burada amma nə deyir? Sadəcə customer nöqtə name. Sadə dillə izah etmək, promptu əlavə etmək lazımdır ki, sadə dillə izah etsin. Əslində başa düşdüm nə demək istəyir. Biri bizim klassımızdakı fieldlərə uyğun olaraq map edir, digəri də table'dakı adlarına uyğun olaraq map edir. Burada məsələn ID, name, created at, gedir customer və status equal bu status. Belə bir şey generate edəcək. Native'də amma necə olur? Burada join edir nəyə görə? Qarşılaşdırmalı izah etsə daha yaxşı olar. Tamam. Burada əslində comparison edib. İndi o elə bir prompt da verərik, izah edər. Çox sağ olun köməyiniz üçün. Okay, burada join'də yazmayıb. Burada amma table'da nəyə görə join edir? Bunların hamısını yazıb. Full control. Nəysə. Syntax object oriented use entity names. Bu table name'ləri istifadə edir. Database portability. Bu nədir? No DB specific. Work with entity relationship. Join o.customer. You must manually, bunu manual olaraq yazmalıyıq. Bunu bayaq gördük. Entity mapping. Burada entity mapping yoxdur. DTO projection var. Interface projection. Okay. Siz başa düşürük DTO projection nədir? Əslində önəmli mövzudur. Daha doğrusu istifadə edədiyimiz. Belə də nümunəni izah edib gördük. Salam. Bunlar əslində kiçik birinə əlavə edərəm bura. Bunlar sonra düzəldərəm. To query ID page pattern. Növbəti bunu izah edə bilər. Ya da əvvəlcə deyək bunu sadə dillə müqayisəli şəkildə izah edəm. Explain JPQL and SQL use
in language and salam hər Java'da. Okay. JPQ'ya baxırıq indi. JPA. Tamam. Bu da normal gedir arxada query'yə çevrilir onu deyir. Hibernate JPA başa düşür, bunda database başa düşür. DB, specific 1 DB dialog, queried inside Java apps, directly on DB, object oriented, database oriented ve automatically handle joins, yes, ama burada biz yazmalıyız join'ləri. Okay, well. Bunun əslində kiçik burada notları qeydini detail projection nədir? Əsas önəmli hissələr üstündən keçərək ataq bura. Ardından da qalan keçək növbəti hansıydı? To query pattern. Okay. Detail projection bizə lazım olan kolumları gətirmək üçün istifadə olunur. Bütün kolumlar deyil də, sadəcə bizə lazım olan kolumları gətirmək üçün. Hansı ki join zamanı bu kolumların sayı arta bilər, çox ola bilər. Bu da problemin səbəb ola bilər. Və neynir? You want to render all list of orders in table, order ID, customer name. Belə əgər sadəcə məsələn 2 dən bizim table'ımız var, order var və bu order'ın içərisində customer istifadə etmişik. Customer'ın özündə 3-4 dənə deməli field var. Amma bizə sadəcə lazımdır ki, gedək customer'ın name'ini götürək, order'ın da ID'sini götürək, bir də created at date'ini götürək. Belə olan halda əgər biz find all edəsək ki, find all ən yanlışıdır, biz çoxlu data gətirəcəyik və nə olacaq? n+1 problem yaranacaq və yaxşı deyil performans baxımından. Bunun qarşısını almaq üçün də nə edirik? Bu da bizə lazım deyil. Çünki bizə sadəcə 3 dənə kolum lazımdır. Amma gedib gətirir nə qədər kolum. Ups. Biz də nə edirik? Gəlirik onun üçün DTO yaradırıq. Bu DTO ya olur adi Java klası ya da ki biz istifadə edə bilərik orada nələr? Interface ya da record. Java 16-dan bəri interface istifadə etmək mümkündür. Heç nə? Bu yaradandan sonra bu DTO-nu gəlirik bizim repozitorumuzda bir dənə query yazırıq. Bu query'də də select edirik JPQL vasitəsilə və bunları map edirik bizim DTO-muza. Lazım olan 3 dənə data lazımdır bizə. Həmin o 3 datanı bizim DTO-muza map edirik. Məşnə bu qədər. Map elədik. Getdi. Bundan da biz nə edirik? Bizə lazım olan 3 datanı gətiririk. Order itemləri ümumiyyətlə toxunmuruq. Sadəcə fetch zamanı join fetch-lə onları lazım olanları götürürük. Heç bir lazy initialization exception baş vermir. Çünki biz lazım olan dataların hamısını persistent context-dən götürüb DTO-muza map edirik. Sonra bağlansa da, deməli, transaction commit olsa da bizim lazım olan datalarımızın hamısı DTO-muzdadır.
Ona görə bir problem yoxdur. Burada da göstərir ki, interfeyslə eləyə bilərik. Sadəcə metodlarımızın adı fieldlərimizin adına uyğun şəkildə olmalıdır. Ya da bu da uyğun şəkildə olmalıdır. Ya da nədir? Harda deyirdi onu? DTO, okey. Bir də nested DTO da istifadə edə bilərik. Bu nested DTO hissəsi bir balaca mənə qarışıq gəldi. Bunun üzərindən bir də keçəcəm indi. Rekordu harda dedi bəs? Neyse, rekordu nested DTO'dan sonra dedi deyəsən. Java 16'dan sonra rekord istifadə olunub və bir də bizə interface istifadə edə biləcəyimizi demişdi. Nested DTO'da da, DTO projection'da da məsələn bizim order detail'imiz var, onun içərisində də itemlar var. You can fill this via dedicated service method combining two DTO queries, one for others. Buna baxaq mı indi? Yaxşı, bunu deyək, daha yaxşı izah eləsin. Bunu deyək, daha yaxşı izah eləsin. Explain this with examples. Biz də bir dənə buna baxaq. Projections dərin mövzudur. Baxaq, görək nə oldu. İndi yavaş-yavaş öyrənməyə başladım. Nested olan hissə bir balaca qarışıq gəldi. İndi onu da baxacağıq. Öncə bir dənə burada yazdıqlarımı səliqəyə salım. Example dedik, classla olur dedik. Sonra JPA interface based projection da olur dedik. Daha sadədir dedik bu. Bu hissəni götürürük buradan. Nəysə. Okay. Well. Good. Harda qaldı? Nested DTO. Okay. Deməli, what nested DTO projection means? A nested DTO projection means you fetch data into DTO that contains another DTO, a list of DTOs inside it. Example, you have order that contains multiple order items and you want the DTO like this. Okay. Belə bir DTO lazımdır bizə. You don't want to fetch full entity graphs which are heavy and managed by Hibernate. Instead, you want read-only Java objects built from custom projections. Entities, okay, entitilərimizin içərisində belə propertieslər var. Option 1, use 2DTO plus service layer mapping. This is the most common and efficient approach. You perform two queries, one for orders, one for items, then map them in memory. Okay, bizim belə bir DTO'muz var. İki dənə DTO'muz var. Repozitorimizin içərisinə gəlmişik. Order detail'ı götürürük. Gəlib nə deyirik? Deyirik ki, order detail, order ID, customer name və null. Items'ı null gətir. Sonra gəlib ikinci hissədə fetch edirik. Order ID vasitəsilə order itemlarımı gətiririk.
Fetch items for given orders. Find items for orders. Order ID'lerini list olarak gönderir. Bu da gelir böyle bir şey getirir. Okay. Select item info, ID, quantity ve bu diğer property nedir bilmiyorum. Onları koyur bura ve order item'dan onları götürür, inlə getirir. Okay. Repository serviste bunları necə combine edir bəs? Deməli gəldi. Order detailimiz var. Götürdü. Order ID'lərimizi buradan map elədi. Listə götürdü. Daha sonra lazım olan itemlarımızı götürdü. Okay, bizim order detailimiz var. Order item'ımız var. Burada da group by order ID. Burada neynir? Itemları götürür. Grouping by ID. ID ile onları gruplaştırır. Her ID'ye uygun item info. Ve sonra onlar necə ətəcilir? Order stream bunları gəlir. Stream eləyir və map. New order detail custom group to get ID. Okay, bu şəkildə də bunları götürür, heç gruplaşdırır. Axşamınız xeyir, bin bravo. Hoş geldiniz. Okay. Bunu da bildik. Necə işlədi. Əla. Nested elə də çətin deyilmiş. Bu bir approachlama. DTO, 2 DTO və service layer mapping. İndi gəldik hara? Burada neynədir? 2 query istifadə elədi. No Cartesian explosion. Works with pagination. Full control over structure. Okay. Zero lazy loading or persistence context overhead. İkinciden neynir bəs? Use JPQL nested constructor expression. Simple joins. Burada artıq JPQL'in içərisində constructor expression. Nested constructor expression. Görün neynir? Also support creating nested DTOs directly with JPQL using the new keyword. 2 tane yine DTO'muz var. But JPA does not support directly constructing lists in a single JPQL statement. Bir dənə deməli JPQL statementin içərisində bunları birbaşa construct eləməyi dəstəkləmir. You can't do order details, ID, new item info. Nəsə belə bir şey eləmək mümkün deyil. 2 dənə constructor iç-içə. Bunun yerinə you can do nested objects for one-to-one relationship. Hə, belə bir şey eləyirik. Item info, order details. Hər bir orderın içərisində çoxlu itemlar ola bilər. Düzdür? Bu one-to-many'dir. One-to-many'dir. Nested constructor alınmır. Burada. Ha, okay. With collection. Collection'dan alınmır. Bu collection şəklində bu alınmır. Amma one-to-one'da necə olur? One-to-one'da heç nə bir dənə olacaq da orada nested. Bir dənə order with customer. Hər bir orderın bir dənə customer'ı var. One order, one customer. Hə. Belə olan halda select order with customer eləyirik, ID, sonra da new customer. Okay, bu normal oldu. Works fine for nested single objects one-to-one. One-to-one'da düzgün işləyir. One-to-many'də amma işləmir. Bu da limitlidir. Deməli, bu nədir? Nested constructor, JPQL. Bu da sadəcə one-to-one'da işləyir. Buna baxdıq. For collections, you must use option 1, two-step mapping, servisdəki. Üçüncü optionumuz nədir? Spring Data Interface Based Nested Projection. Data Interface Based Nested Projection. Spring Data GPA can map nested interface automatically if the relationships are mapped properly. Bu nə deyir?
map nested interface. Nested interface'lər necə olur? Baxırıq. ID, customer name, items və listə. One to many. Itemlarımızda interfeysi budur. Aha. Burada nə inir? Entity graph, attribute, items. Okay. Works automatically. Use Hibernate entity mapping to load nested data. Still loads full entities under the hood. Not as specific efficient as option 1. Burada mən bir balaca qəribə oldum. Burada bütün hamısını gətirir axı. Sadəcə DTO-da lazım olanları deyil, hamısını gətirir. Order view-ya necə gəl bunları map eləyir? Order items. Hani buradaki o projection. Burada mən heç bir DTO projection görmürəm axı. Where is the data projection in this option? Native SQL JSON. If you use Postgre, MySQL 8'den yukarı, you can directly build nested JSON DTOs using SQL JSON functions and map them to a record string. Okay. Select denir belə bir şey. As items. JSON neyse bu nədir? Aggregation'dır, nədir? Və belə bir şey. You can map this item into DTO with string items field JSON array and parse it with JSON. Great for the large data export APIs, not portable database specific. En yaxşı practice option 1'dir. 2 DTO service grouping. Bu native SQL JSON, bu database specific'tir. Okay. Bu nədir? It returns DTO-like interfaces. You do not expose entities in the API, but Hibernate still loads full entities under the hood. Lazy associations can still trigger n+1, so it's not real DTO projection. Instead, it's a view over your entity graph, not a fully independent DTO. Why option 3 is confusing? When you write this interface, and you add, it looks like nice JPA is mapping my DTO, but in reality, JPA loads order entities, not DTOs. JPA loads order item entities, not DTOs. Spring creates a dynamic proxy over the entity that looks like a DTO. But the underlying objects are still entities managed by Hibernate inside persistent context. How Spring Data Interface projection actually works.
Buna bir dənə görək arxada bu projection necə işləyir. Hibernate loads the entity or entities. Spring wrap the entity in dynamic proxy implementing your projection interface. When you call order view get ID, proxy simply calls order item get ID. When you call get item, Spring returns a list of proxy wrapping each order item entity. Clean output, good for smaller use case, not a detail projection. Data returned look like detail. Under the hood, entities are full load. Okay. Bütün kolumları her iki table'dan getirir. Small models. Okay, ne sual verəcəydim onu unuttum. Okay. For option 1, how detail projection is working background and given example code and bu sözü düz yazmadım. Okay. Detail projection Spring Data GPA. Okay. Bu adam daha yaxşı yazır. Gəlin buradan baxaq. In this article, we are going to see how we can write the best detail projection JPQL query by omitting the package name when using JPA, Hibernate, and Spring. As I already explained, detail projections, okay, best way. Birinci bunu mu oxumalıyıq? Yox, birinci bunu oxuyaq. Best way to map a projection query to detail data transfer object with JPA and Hibernate. In this article, I'm going to show you the best way to map detail projections when using JPA and Hibernate. While answering question on the Hibernate form, I stumbled on the following question. HQL join query. Get course with ID string query. Okay, böyle bir şey değil. From course join eğer bu map eleməkdən daha sual verib. Şimdi bu da burada explain edir ki, necə map eləmək lazım. Burada ama bunun cevabını tapaq. Neyse, cevabını sonra taparaq. Görək nə yazıb burada. What was different than previous question on the same topic was that original poster realized the shortcoming of the JPA constructor expression, which can be addressed elegantly by Hibernate. What was different than previous question on the same topic was the original poster realized
the shortcoming of JPA constructor expression which can be addressed elegantly by Hibernate. Əvvəlki sualına fərqli olan nədir? Realize shortcoming of JPA constructor expression. Because this has been a recurring theme on Stack Overflow and Hibernate, nə vaxt yazılıb bu? 2023-də. Hibernate form, I decided to dedicate neyse article yazıb. Consider we have following post entity, ID, title, created on, created by, updated on by, version. As previously explained, previously nə explain edib? Lazy initialization exception, buna baxdıq da. Burada izah edib. Buna qayıdarıq. Basıb oxuyaq mı gedək? Bunu oxuyaq elə gedək. Birini oxuyursan içərisindən başqa bir şey çıxır. Undoubtedly, one of the most common exceptions you can get when using Hibernate. This article is going to summarize. Okay. With JPA, not only you can fetch entities from database, but you can also fetch entities associations as well. For this reason, JPA defines two fetch type, eager, lazy. Problem with eager fetching means that associations are always retrieved along with their parent entity. In reality, eager fetching is very bad for performance perspective because it's very difficult to come up with a global fetch policy that applies to every business use case you might have in your enterprise application. Burada da defaultlarını yazıb. Deməli, one to many lazydir, many to many lazydir, many to one və one to one default eagerdir. Ona görə bunlar hər dəfə yazanda lazy eləməliyik. Nəysə, bunu mən bundan bir neçə ay əvvəl oxumuşdum. İndi oxumaya ehtiyac yoxdur. Qalsın. Nəysə, lazım deyil. Welcome to a new episode of my high-performance. Davam edək buradan. Once you have eager associations, there is no way you can make it lazy. This way, the associations will always be fetched even if user does not necessarily need it for particular use case. Even worse, if you forget to specify that an eager association needs to be join fetched by JPQL query, Hibernate is going to issue a secondary select for every uninitialized associations. Well, səs məndən eləyir. Eager olanda onun lazy tezdən çevirmək mümkün deyildi, onu deyir. Və istəsəydi o associationlar gələcək. Burada da n+1'ə səbəb olacaq, ondan danışır. Default olaraq da many to one, one to one eager'dır. Bunları biz eləməliyik lazy. Lazy fetching. For this reason, it's better to use lazy associations. Burada da deyir ki, lazy initialization exception baş verir. Allows data layer load associations on demand. Unfortunately, lazy associations can lead lazy initialization exception. Bunu da bilirik niyə baş verir. Shorts'da izah eləmişəm. Okay. Executing this. Entity manager transaction begin. Getdi götürdü. Commit elədi. Finally bunu da close elədi. Sonra da gəl burada comments. Comment.get post deyir. Comment'in postunu götürəndə həmin postunda title access edəndə artıq burada lazy initialization exception verəcək. Çünki heç bir session yoxdur. Artıq transaction commit alınıb. Post comment did not fetch the post association while entity manager was still open. Post relationship was marked with lazy.
How not to handle lazy initialization exception. Yeni session açaraq handle eləməyin və enable lazy load on transaction bunu da enable eləməyin deyir. These two anti-patterns are very inefficient from a database perspective, so you should never use them in your enterprise application. Join fetch to rescue. Mənə deyir, join fetch istifadə edə bilərik. DQ projection'dan danışır. Okay, biz join fetch'ə baxdıq. Bu bizə lazım deyil. Application level transaction. Nə deyir? Entities are only needed when current running application level transaction. Because of automatic dirty checking mechanism, Hibernate makes it very easy to translate entity state transition. Bu nə idi? Bunu da unutmuşam. Well, bunu saxlayaq bura axırlara. Buna axırda baxım. Entity level transitionları da axıra saxlayırıq. Bunlar axıra qalır. Okay. Data projection'dakı heç burada biz baxdıq. Well, nəysə bunu bağlayırıq. Bu nədir? Fetching entities only makes sense if you plan to modify them. Yani, okay, modify edeceksiniz ki onlar hamısını yapın. If you are only interested in detail projection, it's more efficient to select only the columns that are really needed by the caller. Assuming we want to select just the ID and the title from post entity, it would be a waste of resource to select entire post. So let's see how we could achieve this goal using JPA and Hibernate. When using JPA or Hibernate, you can execute both entity queries in via JPQL or Criteria API or native SQL. Okay, JPA, tuple or JPQL. If you don't want to support supply a DTO class for your projection, you can use JPA tuple. Tuple. Well, so use tuple projection. Your JPQL query looks as follow. Belə bir şey. Gəlin bunu kodla baxaq da. Belə niyə baxırıq? Well, bunu bağlayaq. Və növbəti bizə lazım olan proyekti açaq. Görə bizə nə lazımdır? Baxıram, nə lazımdır bizə? Yeniden test üçün proyekt yaradaq. Nəyə baxırdıq biz? DTO projection düzdür. JPA. Okay, JPA. Başqa bir tanesi lazımdır. MySQL day. Generate day. Və gəl bunu açaq. Bu fontlarını da böyütmüşəm. Eyb yox, qalsın belə. Nə? Okay. Okay.
necə edim? Yəni, well, bir dənə dayanaq. Well, gəldik indi bura. Bizə nə lazımdır? Biz harada qalmışdıq? Buradaydıq. Tuple istifadə etmək, yes. Öncə gəlin bir dənə post yaradaq və postu istifadə edək, görək nə baş verir. Daha sonra tuple'ımızı istifadə edə bilərik. Okay. Title. Bunlar qalanlara ehtiyac var mı? Yəni biz content deyək də o böyle şey yazsana kimi. Şimdi bir dənə də versiya yazaq. Private integer version. Well, okay. Nə deyir indi? If you don't want to supply detail class for your projection, you can use JPA tuple. Tuple görək nədir? Okay. Dənsə bir sərdə. Aslında bu qədər uzatmaya ehtiyac yoxdur. Amma yoxlayaq da. Post service. Burada da get post edirik. Bizə post summary lazım deyil. List of tuple qaytarırıq. Tuple. Gəl gör tuple nədir? Tuple deməli. Nədir bilmirəm. Nəysə, o vaxtı C# öyrənəndə baxmışdım bir balaca. Prosto sonra Java'da baxmamışdım. İndi yadımdan çıxıb. What is tuple in Java? Number of items in the collection should match the type of the tuple that we want to create. We cannot create bunu nədir? GPT-yə deyək, qısa izah edəsin. What is tuple? Bu background necə işləyir, buna da baxmalıyıq.
Well, ne sual verəcəkdik biz buna? What is tuple in Java? Explain eləsiniz, çox uzatma. Deməli, data structure that can hold fixed number of elements of possibly different types. For example, pair of string integer or a triple of string double boolean. However, Java does not have a built-in tuple class like Python does. Instead, you can achieve tuple-like behavior in several ways. What tuple is? A simple container that groups together multiple values without creating a full class. Okay. DTO yaratmaq yerinə işte bir dənə tuple yaradırsınız. Tuple'ın içərisində istənilən type'ları orada görürsünüz. String, integer, double, boolean və s. Bundan olana baxaq biz. Bu hardan gəlir? Bəs. Buradan gələn tuple necə işləyir? Ne deyir? Jakarta persistent tuple is not the same as general purpose like Python or pair. It's specific to JPA and it's mainly used when you perform custom JPQL or criteria query that return multiple column or mixed data type without mapping them to an entity class. Okay, is an interface API represent raw data returned by JPQL. Neyse, bildiğimiz bu tuple data type var, hansı ki müxtəlif tip datalar saxlayır. Onu Java Jakarta Persistent API istifadə edir. Sadəcə nə etmək üçün? Bunu DTO projection'ını eləmək üçün. Bu niyə belə oldu? DTO projection eləmək üçün. Class yazmadım. Result set. Tuple. Просто biz database işini qoymamışıq. Getirdiğiniz cipsiye yazılmadık kalsın. Bunu nece yazardık bu şeyle? Unuttum. How to save data to DB with command line runner string.
bizdəkinin adı nə deyil? Post repository. Oops. Post buraları düzəldək. Repositoryimizi yazaq. Konstruktorlarımızı yaradaq ki, əlavə edə bilək. Bir də getir-setirlərimizi qoyaq. Siz niyə yaradırıq ki? Siz yaradıq da o işləyəcək, bilmirəm. Çünki bu şeydə axı nə belə oldu? ID generation məsələsinə görə. Niyə dondu? Peyron nəyə görə save olacaq? Save oldu. Normal işlədi, okey. Dostlar, biz bunu test üçün datamızı save elədik. Application başlayanda bir-iki dənə data şeylədi. Nəysə. İndi bizə nə lazımdır? Bir dənə biz bunu test eləmək istəyirdik. Düzdür, post servis. Bunu necə çağıraq bəs? Gəlin, bunu da burada çağıraq. İndi də burada çağıraq. Servisi çağıraq. Test get. Bunu comment out edək. Burada da biz ID ilə götürdük. Post ID ilə görə tapılma necə işləyəcək. Biz bunu nə ilə buraya S6-la qoymuşuq. That is the S6-ın yerinə onu biz logo-la əslə yazsaq daha yaxşı olardı. Hadi burada yazıb. Title first post version 1. Yəni işləyir, tapla da işləyir. Bunu belə eləməyimizin nəsə mənası vardı, bilmədim, amma işləyir. Tapl neynədir, onu görürük öz gözümüzdən. İşte. Set parameter timestamp. Bizdə set parameter falan var idi mi? Set parameter post ID. Bu da timestamp ilə axtarırdı. Bu timestamp ilə mi axtarır? Created on timestamp ilə axtarır. Bizdə də post ID-ni axtarır. Bunu set parameter post ID. Okay, bu ID entity manager create query məsələ şeydir. Get result elədi. Assert false.
post detail is empty. Yəni bu empty deyil, ona görə bu yəni testimiz düzdür. Bu məsələn normal düzgün test yazıb, həmin o test biz də belə yazardıq gərək. Nəysə olsun. Tuple post detail get 0 assert equal 1 post detail get id. Post detail get title. Post detail'ın title'ı buna bərabərdir. Bunu da test edir. Normal. Burada nədən danışır? Hardadır? As you can see, the tuple is a convenient way of fetching detail projections, as you do not require to specify detail class for every type of projection that need to be supported. Detail projection using constructor expression and JPEG. If you don't want to use tuple because you want the detail projection to use specific class, you can use a constructor expression by specifying new keyword along with the full qualified name of the class representing detail projection and list of attributes that will be passed as a constructor argument. Must provide constructor that takes all the attributes fetched by the result set projection. Burada detail'ımız var. Bu da bizim həmin o constructor attributları göndərir və detail projection baş verir. You can omit the package name for the constructor expression if you follow the step provided in this article. Bunları oxuduqca çox cahil hiss edirəm. Nə qədər oxumalı şey var. Nəysə, buradan nəysə hansı mövzunu oxumaya başlayanda bilirəm ki, yəni onu oxumayacağım. Ondan başqa hər şeyi oxuyacağım. Yəni məsələn biz nə axtarırdıq? Mənim yadımdan çıxdı. Biz onu oxumadıq. Ondan başqa hər şeyi oxuduq. İşte tuple, native SQL, constructor result. Bu nədir? For native SQL query, you can no longer use a constructor expression. So you need to use named native query and configure a given SQL result set mapping so that you can populate the detail class either with its constructor or its field. Post detail. Okay. Yoruldum. Okay, qalsın bunun ardına sonra baxarıq. Well. Yorucudur. Belə uşaqlar, bugün burada dayandıraq. Qalanını da növbəti yayınlarda baxarıq. Maraqlı yayın oldu. Çox sağ olun gəldiyiniz üçün, iştirak edədiyiniz üçün. Çalışacağım yayınları tez-tez açım. Sadəcə olaraq desən alınmır. Belə, görüşənədək özünüzə yaxşı baxın. Sağ olun.